Mais dans les faits, les enseignants, ils donnent quand même. Mais ce n'est pas obligatoire. Pour les enseignants, il est important que l'enfant il fasse les choses tout seul pour voir s'il a bien compris. C'est la raison pour laquelle on donne le travail. Mais c'est par exemple pour les enfants de 6 ans qui apprennent à lire, c'est pas plus de 15 minutes. 6 yaşlı uşaqlar ki, onları oxumağı öyrənirlər. Onlara tutaq ki, oxumaq üçün 15 dəqiqədən artıq, yəni onlar məşğul olmalı deyirlər. Et pour les enfants de CM2, c'est-à-dire de 11 ans, à la fin de l'école primaire, c'est 30 minutes grand maximum. Və 11 yaşında olanda uşaqlar ki, artıq burada ibtidai təhsili başa vuracaqlar, 30 dəqiqə maksimum, ondan artıq onlar yəni məşğul olmalı deyirlər. Gülbəniz xanım, olar, mən də sual verim. Dans la journée, on travaille entre 4h30 et 6h par jour. Dans la journée. Oui. Gün ərzində 4 saat yarımdan 6 saata qədər işləyirlər. Je peux donner les horaires si vous voulez de l'école. Les enfants, l'école ouvre à 8h20. Məktəb saat 8:20-də açılır. Les cours commencent à 8h30. Dərs 8:30-da başlayır. Jusqu'à 11h30. 11:30-da gedər. À 10h, il y a une récréation. Pendant 20 minutes, les enfants ils vont jouer, ils passent au toilettes. Jusqu'à 11h30? Non, de 10h à 10h20. Alors 8h30. De 10h à 10h20. Deməli, de 10h... Alors ce qu'on va faire, 8h30, 10h, école. 8h30, 9'un yarısı saat 10. 10h, 10h20, récréation. Deməli 10-20 tənəffüs. Birinci dediyiniz nə deməkdir? 9'un yarısı nə deməkdir? Bir dənə dərsdir. Oui, ils vont dans la cour, ils passent aux toilettes, ils jouent, ils crient. 20 dəqiqə dərs 9'dan 10'a qədər. 9'un yarısından 10'a qədər. Donc de 8h30 jusqu'à 10h c'est cours. Oui. En classe on doit être. En classe. Xanım olar. Sonra. Hə, qarsın deyəcəm, narahat olmayın. 10h, 10h20, les enfants jouent. Ondan 10-20'ye qədər uşaqlar oynayır, qışqırır, tualetə gedir, nələr edir. 10h20, 11h30, ils retournent en classe pour travailler. 10h20, 11h30. 11h30. Aha. Deməli 20 dəqiqə işləmişdən 11h30, 12'nin yarısına qədər yenə dərsdir. 11h30, 13h30, c'est l'heure du repas. Aha. 12'nin yarısından 1'in yarısına qədər 13h30, 1'in yarısına qədər nahar fasiləsidir. 13h30, 15h, les cours. 13h30, 2'nin yarısından saat 3'e qədər yenə bir dərsdir. Saat yarımda da bir dərs verir. 15h, 15h20, récréation. 15-20 tənəffüs. Et après, certains jours encore cours, 2 jours par semaine, 15h20, 16h30 des cours. Həftədə 2 dəfə 15h, bir də 15h20, 16h30. 15h20, deməli 15-20, bir də 16-30'a qədər yenə həftədə 2 dəfə yenə bunlar dərsdir. Et 2 autres jours, 15h, 16h30, c'est des activités proposées par la ville de Paris. İcra hakimiyyəti tərəfindən 2 günü isə həmin saatlarda icra hakimiyyəti tərəfindən təklif olunan tədbirlərdir. C'est du sport, c'est... İdman. Həmin o vaxtı ki, həftədə 2 dəfə dərs kimi keçirlər. 2 dəfə isə meriya hansısa bir idman məsələn, digər aktivitelər edirlər. Gülbəniz xanım, soruşun, bunlar təhsil nazirinə tabidir, yoxsa icra hakimiyyəti? Vous êtes sous la direction du ministère de l'Éducation nationale ou bien sous la direction de la mairie? Alors, les 2 jours où il y a des activités entre 15h et 16h30, c'est la ville de Paris, c'est la mairie.
C'est pas l'éducation nationale. 2 günü icranın tabeliyindəyik, onların təklif elədiyi fəaliyyətlər edirik. Mais la loi, c'est l'éducation nationale, c'est l'État qui a demandé ça. Amma əsas təbii ki, Dövlət Təhsil Nazirliyidir, yəni qanun da onu təsdiq İndi edir. mən bir sualdır. Bu hər yerdə bəladır. Ödənişli də ödənişsizdir. Ödənişli sizdirsə, bəs bunları yeməyin kim ödəyir? Ah oui. Donc, les études, c'est gratuit ici ou bien payant? Les études, l'école, Oui. non, c'est gratuit. École maternelle? Oui. Gratuit. Oui, l'école Mais, élémentaire qui aussi. paye pour les enfants qui mangent ici à la cantine? Alors, la cantine, c'est payant. C'est pareil, c'est la ville, hein, la mairie, qui organise le repas. Et on peut garder les enfants le soir aussi. Si vous voulez, je peux vous parler de ça. C'est-à-dire Le soir, qu'après 16h30, on peut garder les enfants en maternelle jusqu'à 18h30 et en élémentaire jusqu'à 18h. Ça aussi, c'est payant. Ils peuvent faire leur travail ici, Ah, oui. mais c'est payant. dedi ki, dərs də, bağça da pulsuzdur, amma orada kantində yemək pulludur. Bir də bunlar ki, qutarırlar, à 16h30 on termine, mais après on peut garder les enfants. Voilà. Deməli, 5-in yarısında qutarır hamı, amma ondan sonra, valideynlər işləyirsə yəqin ki, ondan sonra saat 7-nin yarısına qədər, yəni 2 saat əlavə, yəni uşaqları burada saxlamaq olar. Bu da uşaqların dərslərlə məşğul olmaq, neynəmək, bu da pulludur. Amma o yeməyi dedi ki, meriya təşkil edir. Bunlarda belədir ki, dövlət hər sahibkarın boynuna qoyur ki, bu kartiyədə, bu ərazidə, məsələn, sən ödəniş edəcəksən bunda. Valideynin imkanı yoxdur belə, onun uşağı Bakıya da getməlidir, məktəbə də getməlidir. Bunlarda bu cür təşkil olunur. Okay. Et ce qui est payant, c'est en fonction des revenus de la famille. Il y a 11 tarifs différents selon l'argent que gagnent les parents. Oui, ce n'est pas la mairie qui paye pour la cantine, ce sont des parents? Ce sont les parents qui payent le repas, mais les parents qui n'ont pas beaucoup d'argent, Oui. c'est 11 centimes d'euros le repas. C'est très bon marché. Et les restes, qui va payer alors? C'est la caisse des écoles. Je vais vous expliquer. La mairie, elle organise le repas pour toutes les écoles. Presque tous les enfants de l'école restent le midi pour manger. Meriya bütün uşaqlar üçün yeməyi təşkil edir, hamı qalır yeməyə. Amma fərqli cəhətlər də var. Le coût, le prix du repas, il est en fait pris en charge en partie par la mairie. Bir hissəsi meriya tərəfindən ödənilsə də, nəzərdə tutulsa da. Et l'autre partie par les parents. Digər hissəsi valideynlər. O birisi kollecdə də dedi, biri 37 santimə yeyir valideynin gəlirinə görə, biri 7 dollara görə. Yəni uşaqların valideynin gəlirinə görə o bölünür. Okay? Donc 11 tarifs différents, c'est-à-dire des parents qui n'ont pas beaucoup d'argent, 11 dənə müxtəlif tarif cədvəli var ki, valideynlərin gəlirlərinə görə, müxtəlif ailələr müxtəlif, yəni qazançların gəlirləri fərqlidir, ona uyğun da onlar ödəniş eləyirlər. C'est donc 11 centimes d'euros. Vous comprenez un peu l'argent? Oui. Donc 11 centimes d'euros pour ceux qui n'ont pas beaucoup d'argent et ça peut monter jusqu'à 6 euros le repas pour ceux qui gagnent. Yemək elə uşaq var ki, ona günə 11 santimə başa gəlir. 1 evro. Heç bir evro da yox, hə? Elə ailə var ki, ona 6 evroya başa gəlir. Tout ça pour le même repas, hein, exactement. Eyni yemək üçün, hamısı eyni yemək. Eyni yemək. Bəli. Gülbəniz. Şəfət xanım. Söhbət ondan gedir. Mənim isə sualım, Okey. Pullu ailələr yəqin ki, o pulsuzlara. Belə də balanslaşdırırlar. Okey, Şəfət xanım. mənim isə sualım uşaqlarla yox, müəllimlərlə bağlıdır. Direktorluğun müəllimlərə olan münasibəti və təklikdə mənə maraqlıdır. İclaslar necə sizə keçirilir? Pedsovetlər, pedaqoji şuralar. Sonra ikinci, müəllimlər aldığı maaşdan razıdırlarmı? Və üçüncü də, axırıncı yaş həddi bizə 65-də əmələ gəlib. Bunlarda bax necədir vəziyyət? 3 mərtəbəli sual bir vermə cəsarət. Üçü də xırda-xırda suallardır. Birinci, pedsovetlər ayda mı çağırırlar? Ümumiyyətlə, müəllimlər, ümumi müəllimlərlə neçə dəfə görüşürlər? Ok, la dame m'a posé 3 questions de suite et je vais vous dire toutes les 3 et vous allez répondre. Donc, chez vous, comment ça se passe les réunions? Donc, chez nous, il y a conseil pédagogique. Oui. Chez vous, c'est comme ça ou bien? On appelle ça conseil des maîtres. Conseil des maîtres, müəllimlər, pedaqoji şurada, bizdə müəllimlər şurası, yəni pedaqoji şurası. Okay? Et
Combien de fois par mois ou bien par semaine, oui, quand se réunissent? Ça dépend des besoins. C'est quand on veut. Il y a à peu près 18 heures par an, d'accord, par année scolaire. İl üzrə 18 saat bu pedaqoji şuraya ayrılır. İl üzrə cəmi 18 saat. Amma bu ehtiyaclardan asılı olaraq bu çağırıla da bilər, yəni məktəb yığışa da bilər. Et ça peut être plus. Bu çox da ola bilər, bu saatlarda çox da ola Et bilər. c'est plus, c'est-à-dire que souvent on se rencontre pour un problème Bu həmişə ponctuel. çox olur, çünki onun insanların həmişə... Problem nə qədər var, o qədər çox olur. Müəllimlərin maaşları nəyə əsaslı? Yaş Saatların əlçələri sayını. Onu soruşarım, qoy qutarım sonra. Deuxième question, est-ce que les professeurs, c'est une question un peu délicate, est-ce que les professeurs, combien gagnent les professeurs à l'école primaire, école maternelle, et est-ce que les professeurs sont contents de leur salaire? Oui, ça va à peu près. Hein. Yaxşıdır, maaş yəni. Parce qu'en fait, ils travaillent, on a 3 mois de vacances pour l'année. 3 ay tətil var. Et on reçoit de l'argent pour le congément. Oui, Pour 3 c'est mois, ça. on va... C'est ça. On est payé sur 12 mois. Les 12 mois de 12 ay l'année, on a hamısı le même ödənilir, salaire. onlar 3 ay tətildədirlər, o tətil də ödənilir. Üstün əmrlə demək daxildir ki, iyulda qutarıblar, yuxarısında da kollejlərdə. Şagirdlər üçün də, müəllimlər üçün yox. İl ərzində 3 aydır tətillər. Müəllimə yaş həddini zəhmət olmasına, yaş həddi. Bir də müəllimlərin yaşadı. Nəyin yaşı? Yaş, müəllimə axırıncı yaş həddi. Onu soruşacağım. Siz dediniz nə? Dedi ki, iyulun 15-də tədris bitir. İyulun 5-i. Les grandes vacances commencent quand? O kollec Début juillet, au début du mois de juillet, jusqu'à la fin du mois d'août. D'accord. İyulun əvvəlindən, o da elə dedi, 5-də tətil başlayır. Yəqin ortadakılar da sayılır. Oui. Et encore, vous avez, après cette semaine, 2 semaines de vacances. On a 2 semaines au mois de novembre, Oui. on a 2 semaines au mois de décembre, et on a 2 semaines au mois de février, Oui. et on a encore 2 semaines au mois d'avril-mai. Elə dedi, 2 aydan bir də gəldi, çıxdı, 7 həftədən bir gəldi, 2 həftə. Okey. Son zənglərinə baxın. Soruşacağım. L'idée, c'est de travailler 7 semaines et de reposer 2 semaines. İdeya budur ki, 7 həftə işləyirsən, 2 həftə dincəlirsən. Yəni bunlarda belə, c'est super. Très bien. Alors, et donc, quand les gens, les professeurs vont à la retraite, à quel âge? Alors, maintenant, il faut travailler 42 ans. 42 il müəllim işlədikdən sonra təqaüdə gedə bilərsən. 42 ildən sonra işləyirsə, maaşı qalxır. Et si on travaille après 42 ans, le salaire augmente? Non, il reste pareil. Le salaire, en fait, il y a 11 échelons. D'accord, 11 échelons. Et c'est toujours avec l'ancienneté que les enseignants ils montent des Pedaqoji échelons. təcrübəyə görə 11 dənə mərhələ var da, o hər, məsələn, tutaq 3 il işləri biraz artır, 5 il işləri, 10 il, 15 il, okey, konşelmo. Et encore, nəsə sual verdi sonra? Mən istəyirəm bir dənə Son zəngi bir də soruşarım. İbtidaidə soruşarım, ibtidaidə. À l'école primaire, combien de disciplines matières on a? Alors, il y a des champs disciplinaires. Le français, par exemple, il y a dans le français la grammaire, la lecture, la conjugaison. D'accord? Dedi ki, bu fənlər qollara genişlənir də, qollara ayrı. Məsələn, dil dərsində, tutaq ki, qrammatika öyrənilir, sonra leksika öyrənilir, fonetika öyrənilir, bir də conjugaison. Conjugaison, c'est à part, c'est la grammaire, non? Non, c'est différent, c'est traité à part. Mən soruşdum ki, conjugaison təsrif feillərin təsrifi. Bu da 3-cü qrup verb reguliyeva ilə verb, ona görə çətindir, yəqin ona görə təsrif barədə keçir. Oui, on a appris qu'à l'école primaire, on apprend aussi l'histoire. Lui, il est professeur d'histoire en spécialité. Il demande comment ça fonctionne, comment, à la première classe, qu'est-ce que vous apprenez, vous faites apprendre aux apprenants. Alors, l'histoire, ça commence à partir du CP, c'est-à-dire de l'école élémentaire, à partir de 6 ans. 6 yaşından tarix öyrənilməyə başlayır.
Mais Oui, au donc, début, c'est simplement... Oui. Oui. Cela s'appelle l'histoire au total en commun ou bien l'histoire de la France. Qu'est-ce qu'on apprend? Alors, La discipline s'appelle seulement l'histoire. oui. Fen tarih adlanır. Et qu'est-ce qu'on apprend à l'intérieur? Alors, dans les petites classes, ils apprennent l'histoire de France, effectivement. Préhistoire, Kiçik histoire. siniflərdə təbii ki, Fransanın tarixi öyrənilir. Les grandes périodes de l'histoire. Tarixin böyük dövrləri öyrənilir. Et dans les grandes classes, c'est l'ouverture vers l'international, c'est-à-dire l'histoire aussi du monde, avec les guerres Grand mondiales, class, etc. CM1, CM2, c'est les deux dernières classes. Axırıncı iki sinifdə isə dünyaya pəncərə açılır. Digər beynəlxalq tarixlər də öyrənilir. Güləs xanım, axı birinci siniflər yazmaq, oxumaq bilmir. Yəqin raziyet ustniyə içində oynayır. À l'école primaire, ils ne connaissent pas ni lecture ni écrire, non? Et comment on va apprendre l'histoire oralement? Non, la première classe, à 6 ans, le CP, ils apprennent à lire, écrire. Donc, à partir de 7 ans, ils lisent. Et donc, ils ont un manuel d'histoire. Et l'histoire Vous commence... voulez que je vous montre un manuel d'histoire? Ben size kitabı göstereceğim. Onlar da birinci sınıfta yazma. On va les voir tout à l'heure quand on va visiter. Fransanın tarixini keçir. O gələn kimi Pour les montrer, donc... Par exemple, l'histoire, c'est un professeur, il fait pour le CM1 et le CM2. Axırıncı 2 ildə isə, məsələn, tarix müəllimi həm 3-cü, həm 4-cü sinifdə, bu ən sevimli 3-cü, 4-cü sinif nəzərdə tutulur. Həm 3-cü, həm 4-cü sinifdə tarixlərə aparılır, məsələn. Hə, əlavə fən müəllimi. Hə. Amma ibtidani Bəli, bir müəllim bütün dərsləri deyir. Oui? Vous avez encore des questions? 4 sinifdir də, o elementer deyilər, pré-elementer, elementer bu l'appeler. Oui. Pré-élémentaire, maternelle. Maternelle, c'est 3 ans, petite section, moyenne section, grande section, 3 années. 3 ans, à 6 ans. Məsələn, bağça, deməli, 3 ili əhatə edir. Premier c'était comment? Petite section. Balaca seksiya, sonra orta, balaca qrupa, orta, bir də böyük yaşlı qruplar. Bizdə də elədir, də? Et maintenant, dans les quartiers difficiles, les quartiers où il y a des difficultés sociales, des difficultés économiques, on essaye de faire venir les enfants à l'école à 2 ans. On ouvre une classe pour les enfants de 2 ans. Sosial vəziyyəti çətin olan ailələr olan məhəllələrdə onlar çalışırlar ki, uşaqları 2-ci sinifdən qoysunlar və 2-ci sinifdən artıq siniflər açılır. İbtidai məki, à l'école primaire, c'est de la première classe à 4e classe. L'école primaire en France, c'est maternelle et élémentaire. Élémentaire, 6 ans, 11 ans. D'accord? Élémentaire deyəndə hərdə 2 mərhələyə bölünür. Birinci hissə bağçadırsa, ikinci hissəsi də artıq ibtidai təhsildir. İbtidai sinif 6 yaşdan 11 yaşa. L'école primaire, c'est maternelle et élémentaire, c'est les deux écoles. İbtidai deyəndə burada bağça da onun tərkibində gedir. Bağça və 4-cü sinifə qədər təhsil. Bir dənə də sual istədim. Bunlarda dərsliklər tarix, coğrafiya bir yerdədir. İndi bunlar da həmin o tarixi, coğrafiya ilə birlikdə tədris edirlər. L'histoire, géographie et un manuel pour l'histoire géographique. Oui, je vais vous montrer tout à l'heure. Et le professeur est le même. Pour les grands, on fait comme ça, c'est pour habituer les élèves à changer de professeur. Pour enseigner l'histoire et géographie. C'est 2 professeurs ou bien une professeur enseigne l'histoire et géographie? En principe, le professeur, il enseigne toutes les disciplines à l'école primaire. Même un professeur des écoles, il peut être en maternelle ou en élémentaire au CM2. Il n'y a pas de distinction. C'est la même formation. Eyni deməli təhsildir.
Əgər bağçada dərs deyən, ibtidaidə də dərs deyə bilər, onun 4-cüsündə də 1-cisində də. Bağçada, burada dərs deyən, burada da deyə bilər. Çünki bu informasyon, yəni eyni təhsildir. Mən başa düşdüm, bunlar bağça məktəbdən ayrı deyil. Bizdə bağça müəllimi məktəb işləyir. Oui, chez nous c'est autrement. Ceux qui travaillent à l'école maternelle, je ne peux pas travailler à l'école maternelle. C'est pour ça que je vous l'ai dit, je sais que c'est particulier. Gülbəniz xanım, axırıncı. Bağça yaşı 3 yaşından başlayır. Bir sosial çətinliyi olan ailələrdə hətta onları 2 yaşından da, yəni ailə saxlaya bilmiş şəkildə. Yaz dedi, olardı, nə sayılır? Ha? Yox, kiçik qrupdadır. Biri daha kiçik, orta, böyük yaş qrupu deyil. Yoxdur da, orada Ana ilə qalmalıdır uşaq. Amma ana işləyirsə birdən... Anaya burada qalmır ki. Yaşlı kimi bəlkə, yəni nə istəyir? Yox, burada ana qalmaq söhbəti yox. Yox, ana deyil, ana saxlayır. Ana saxlayır. Bütün yanına sub saxlayırlar hələ bağçaya kimi. Chez vous, il y a des familles qui gardent des enfants avec gouvernantes. Jusqu'à 6 ans, les familles, elles peuvent laisser les enfants pas venir à l'école. À partir de 6 ans jusqu'à 16 ans, c'est obligatoire. Mais si les parents décident que l'enfant ne vienne pas à l'école, ils peuvent soit prendre des cours par correspondance, soit avoir une gouvernante, un précepteur, mais à ce moment-là, il y a un contrôle. Monsieur l'inspecteur qui a dû partir, il s'excuse, hein, il doit faire passer des examens. Monsieur l'inspecteur, il va dans les familles pour vérifier que l'enfant, il apprend bien ce qu'il doit apprendre à l'âge qu'il a. 6 yaşına qədər ailələr var ki, uşaqlarını bağçaya qoymaya bilərlər. 6 yaşdan 7 yaşa qədər hökmən amma gələcək, keçəcək ki, o ibtidai təhsilə getsin. 6 yaşına qədər bağçaya qoymayan valideynləri, bax bu inspektor ki, üzr istəyirik ki, o imtahan keçirməlidir, ona görə məcbur oldu getdi. Bax bu inspektorlar evlərdə valideynləri, uşaqları yoxlayır ki, oxuyur, öyrənir, yoxsa yox. O fərdi qaydada, nəzarətdə saxlayır. O elə belə olmaz. O nəzarətdə saxlayır ki, bu evdə fərdi məşğul olur, öyrənir, o səviyyəyə gəlir, çatır, yoxsa yox. Bizdə də məktəbə qədər icbari olacaq, o qanun var. On dit en France, l'école n'est pas obligatoire, mais l'enseignement est obligatoire. Fransada deyirlər ki, məktəb məcburi deyil, amma təhsil məcburidir. Çox gözəldir. Bu da Pakistan təhsillərinə Amma təhsil almalısın. Axırıncı psixoloji bir dənə sualım olacaq. Düşüncəni, təfəkkürü inkişaf eləməkdən ötürü riyaziyyətə bunlar artıq dərlər, vaxt ayırırlarmı? Daha doğrusu riyaziyyətdə əsas edirlər, yoxsa bütün fənlər bunlar üçün eynidir? Oui, c'est ma dernière question. Je voudrais demander, poser une question. Donc, pour développer la mentalité, est-ce qu'on a une priorité pour le maths, l'enseignement du maths? On a des heures supplémentaires ou bien donc on fait quelque chose de supplément ou bien c'est donc ce qu'on a déjà eu sur le programme? Vous voulez, si les enfants ils veulent faire plus, c'est ça? Si les enfants, oui. Uşaqlar özləri əlavə eləmək istəyirsə, müəllimlər maraqlandırır. Les professeurs eux-mêmes font plus ou bien non pour développer la mentalité des élèves? Alors, il y a différentes activités. Je voudrais demander, le maths est plus sujet que les autres disciplines ou bien non? C'est important. Vacibdir, riyaziyyət vacibdir. Le plus important en France, c'est l'apprentissage de la langue. Le français. Fransada ən vacibi isə dilin öyrənməsidir. Parce que justement, il y a beaucoup d'immigration. Çünki çoxluqda immigrantlar var, gələnlər birinci dili öyrənməlidir. Donc c'est très important que tout le monde puisse comprendre et communiquer. C'est vraiment la chose la plus importante. Et après, juste après, c'est les mathématiques. Tout ce qui est scientifique. Scientifique, très très important aussi. Bundan sonra təbii ki, matematik, riyaziyyat çox vacibdir və bütün elmləri də açardır. Merci beaucoup. Si vous voulez, tout à l'heure, je vais vous donner le contenu des
disciplines qui sont enseignées, vous allez mieux comprendre. Parce que Madame voudrait poser une question. Oui, Madame, elle est directrice adjointe de l'école et il voudrait bien avoir exemplaire de manuel. Est-ce possible? Oui, peut-être, je vais essayer de vous trouver ça. Mathématiques. Les mathématiques, je vais essayer. Ce n'est pas garanti, mais je vais essayer. Je vais vous donner un... Söz verirəm, amma çalışacağım ki, təşkil edeyim. Biz hamımız istəyirik. Quelques exemplaires pour voir bu sujet. Gündəlik var da. Bunlarda necə? Eyni yaşıl qırmızıdır. Vous avez, hier au collège, on nous a donné chacun donc, un carnet, un livret de l'école, des apprenants, et il y avait le rouge.